Biz bilirik ki, elektrik yükləri öz ətrafında elektrik sahəsi yaradır. Amma çoxları elektrik sahəsinə aid məsələləri həll edərkən çətinlik çəkir. Bunu asanlaşdırmaq üçün iki nüansı yaxşı bilməlisiniz. Siz yük tərəfindən yaradılan elektrik sahəsinin intensivlik istiqamətini düzgün müəyyən edə bilməlisiniz. Yəni tutaq ki, bir neçə yük varsa və siz bu yüklərin sahə intensivliyinin hansı istiqamət üzrə yaradığını doğru tapmalısınız. Əgər siz elektrik sahəsinin istiqamətini bilsəniz, Onda yüke təsir edən elektrik qüvvəsinin də istiqamətini tapmağınız asanlaşacaq. Bu iki nüansı tapmaqda yaxşı olsanız, məsələləri daha asanlıqla həll edəcəksiniz. Gəlin hər yolunun necə olduğunu öyrənək. İlk öncə 1-ci yazdığımıza baxaq. Yəni yük tərəfindən yaradılan elektrik sahəsinin intensivliyinin istiqamətini necə müəyyən edəcəyimizə baxaq. Fərz edin ki, mən sizə müsbət yük ətrafında yaranan intensivlik xətlərinin necə göründüyünü göstərməmişəm. Onda biz sahə intensivliyinin necə görünməli olduğunu hardan bilərik? Bunun üçün intensivliyin tərifinə baxaq. Elektrik sahə intensivliyi vahid yükə təsir edən elektrik qüvvəsinin miqdardır. Q ilə işarə etdiyimiz müsbət yüklü sınaq yükümüz olduğunu düşünün. Yükü müsbət işarəli qəbul etmək başa düşməyə daha da asanlaşdırır. Bu müsbət yüklü sınaq yükünü müəyyən sahəyə yerləşdirək, məsələn buraya. Bu yükü götürüb hərəkət etdirə bilərik. İndi is etməli olduğumuz sahə intensivliyinin müsbət sınaq yükünə hansı istiqamətdə təsir etdiyini tapmaqdır. Onda elektrik sahə intensivliyinin istiqaməti müsbət sınaq yükünə təsir edən elektrik qüvvəsinin istiqaməti ilə eyni olacaq. Vektor tənliklərinə uyğun olaraq deyə bilərik ki, bu sahə intensivliyi və elektrik qüvvəsi vektoral olduqlarına görə, q sınaq yükü müsbət olduğu müddətcə onlar eyni istiqamətdə olacaq. Əgər q sınaq yükü mənfi olsaydı, elektrik qüvvəsinin işarəsi dəyişərdi və e x istiqamətdə olardı. Amma bilirik ki, sınaq yükü müsbət olduğu müddətcə sahə intensivliyi ilə müsbət yüke təsir edən elektrik qüvvəsi eyni istiqamətdə yönəliləcək. Gəlin bir nümunəyə baxaq. Tutaq ki, müsbət bir sınaq yükünü hərəkət etdirib bu hissədə saxlayırıq. Bəs bu hissədə elektrik qüvvəsi yükə hansı istiqamətdə təsir edir? Elektrik qüvvəsi yüke sağ istiqamətdə təsir göstərəcək. Çünki bu yük və yanındakı digər müsbət yük bir-birini dəf edir. Elektrik qüvvəsi sağa hərəkət etdiyi üçün elektrik sahəsinin intensivliyi də sağa doğru istiqamətlənəcək. Onların qiymətləri isə eyni olmaya bilər. Məsələn, elektrik qüvvəsi 20 N və elektrik sahəsinin intensivliyi isə 10 N/C qiymətlərinə malik olsalar da, istiqamətlər eynidir. Eyni ilə mən bu yükü bu hissəyə dəpara bilərəm. Bəs onda elektrik qüvvəsi necə istiqamətlənəcək? Elektrik qüvvəsi müsbət yüklərin bir-birini dəf etməsi ilə sağa yönələcək. Elektrik qüvvəsi daha az olacaq, amma istiqaməti yenə də sağa doğru olacaq. Bu səbəbdən elektrik sahəsinin intensivliyi də sağa yönələcək və daha az olacaq. Biz həmçinin müsbət sınaq yükünü bu hissəyə də gətirə bilərik. Bəs indi elektrik qüvvəsi hansı istiqamətə yönələcək? Bu istiqamətdə olacaq. Çünki bu müsbət yüklər bir-birini dəf edir və uzaqlaşdırırlar. Yəni bu müsbət yük digər müsbət yük tərəfindən itələninir. Deməli elektrik sahəsinin intensivliyi də həmçinin bu istiqamətdə olacaq. Bunu belə davam etdirə bilərik. İndi də müsbət yükü aşağı hissəyə aparaq. Yüklərin bir-birini dəf etməsi ilə qüvvə aşağı yönələcək onda intensivlikdə həmçinin eyni istiqamətdə olacaq. Əgər siz hər dəfə qüvvənin istiqamətini tapmağa çalışsanız, onda görərsiniz ki, o həmişə digər müsbət yükdən radial olaraq uzaqlaşacaq. Beləliklə, öyrəndik ki, müsbət yükün elektrik sahəsinin intensivliyi radial olaraq xariciyə yönələcək. Çünki bu müsbət yük və sınaq yükü bir-birini dəf edir və uzaqlaşdırır. Yəni müsbət yüklərin yaratdığı intensivlik xətləri yükdən kənara istiqamətlənir. Bəs elektrik sahəsi yaradan yük mənfi olsaydı nə baş verərdi? Gəlin bunları silib İndi fərz edək ki, elektrik sahəsini yaradan yük mənfi böyük bir yüktür. Onda mənfi yük ətrafındakı intensivlinin istiqamətini necə tapaq? Yenə də eyni şeyi edərik. Müsbət yüklü sınaq yükü götürüb bura yerləşdirək və işarəsini müsbət saxlayaq. Çünki biz bilirik ki, müsbət sınaq yükünə təsir edən elektrik qüvvəsi ilə elektrik sahəsinin intensivliyinin istiqaməti eyni olacaq. Başqa sözlə desək, sınaq yükünün müsbət olması sahə intensivliyi ilə elektrik qüvvəsini eyni istiqamətə yönəldir. İndi isə gəlin bu sınaq yükünü digər tərəfə aparım. Bu halda elektrik qüvvəsi necə yönələcək? Bu halda eksi işarəli yüklər bir-birini cəzb edəcək. Onda elektrik qüvvəsi bu istiqamətdə olacaq. Yük müsbət işarəli olduğuna görə bu düstur əsasən intensivlikdə eyni istiqamətdə olacaq. Biz bu prosesi davam etdirərək sahənin hər nöqtəsi üçün istiqamətini təyin edə bilərik. Məsələn, indi yükü bu hissəyə aparıq. Elektrik qüvvəsi bu dəfə yuxarı yönələcək, çünki müsbət və mənfi yüklər bir-birini cəzb edəcək. Eyni ilə intensivlik də yuxarı yönələcək. Elektrik qüvvəsi həmişə müsbət və mənfi yükləri bir-birinə çəkərək Onların ətrafında elektrik sahəsi yaradacaq. Buna görə də mənfi yük tərəfindən yaradılan sahənin intensivliyi radial olaraq həmin yük daxilinə doğru istiqamətlənəcək. Müsbət yük tərəfindən yaradılan sahənin intensivliyi isə kənara doğru yönələcək. Çünki o həmişə müsbət yükü təpdir. Mənfi yükün yaratdığı intensivlik isə daxilə doğru yönələcək. Çünki o müsbət yükü cəzb edir. Bunların hamısını silək. Mənim demək istədiyim odur ki, əgər yük müsbət olsa, oxları xariciyə, mənfi olsa, oxları daxilə çəkiləcək. Çünki mənfi yükün intensivliyi bu yükün daxilinə doğru istiqamətlənir. Biz artıq yükün yaratdığı intensivlinin istiqamətini tapmağı öyrəndik. Yadımızda saxlaq ki, yük müsbət olduqda intensivlik yükdən radial olaraq xariciyə doğru, mənfi olduqda isə radial olaraq mənfi yükün daxilinə doğru yönəlir. Qeyd etdiyimiz iki nüansa bitirdik. Yükün yaratdığı elektrik sahəsinin istiqamətini tapdıq. Bitirdiyimizi burada qeyd eddik. İndi isə biz sahədəki yükə təsir edən elektrik qüvvəsinin istiqamətini tapmalıyıq. Bəs bu nə mənağa gəlir? Tutaq ki, sahə doğru istiqamətlənmiş, sahə intensivliyi verilib. Bu sahəni yaradan nədir? Əslində bunun heç bir əhəmiyyəti yoxdur. İntensivliyi yaradanın nə olduğunu bilməyimizə ehtiyac yoxdur. Məsələn, bu elektrik sahəsi intensivliyi xarici yönəldən müsbət yüklər tərəfindən və ya daxili doğru yönələn mənfi yüklər tərəfindən də yaradıla bilər. Həmçinin hər ikisi tərəfindəndir. Bunu bilmək çox da əhəmiyyətli deyil. Elektrik sahəsinin intensivliyini, istiqamətini bilmək bizə bu sahədəki yükə təsir edən elektrik qüvvəsinin istiqamətini tapmaq üçün kifayətdir. Gəlin bu sahəyə bir yük gətirək. Yük müsbət olsun və onu buraya yerləşdirək. Biz bilirik ki, sahə intensivliyi yükə təsir edən elektrik qüvvəsi ilə bu yükün nisbətinə bərabərdir. Əgər burada və düsturda qeyd etdiyimiz hər iki yük müsbət işarəlidirsə, onda elektrik sahəsinin intensivliyi və elektrik qüvvəsi eyni istiqamətdə olacaq. Yəni müsbət yükə təsir edən elektrik qüvvəsi həmin elektrik sahəsinin intensivliyi ilə eyni istiqamətə yönələcək. Bizə sağa yönəlmiş sahə intensivliyi verildiyinə görə Yüki təsir edən elektrik qüvvəsi də sağa doğru yönələcək. Soruşa bilərsiniz ki, artıq hər şey aydın deyil. Bu düstur aydın şəkildə bizə qüvvə ilə intensivliyin eyni istiqamətdə olması olduğunu demir. Əslində burada bir istisna var. Əgər bu yük mənfi işarəlidirsə, onda qüvvə vektoru mənfi istiqamətə bölünəcək və ya vurulacaq və nəticədə elektrik qüvvəsinin işarəsi dəyişdiyinə görə elektrik sahəsinin intensivliyi mənfi kə təsir edən elektrik qüvvəsi ilə əks istiqamətdə olacaq. Qəliz görünə bilər, amma gəlin bunu yoxlayaq. Mənfi qüvvə təsir edən qüvvənin intensivliyinin istiqamətinə əsasən haraya yönələcəyini tapaq. Əgər elektrik sahəsinin intensivliyi sağa yönəlirsə və yük mənfidirsə, onda elektrik qüvvəsi sola doğru yönələcək. Buna səbəb odur ki, bu qüvvə vektoru sola yönəlir və onu mənfiyə böldükdə qüvvə vektorunun istiqaməti soldan sağa olmaqla dəyişir. Bu halda intensivlikdə sağa yönəlir. Beləliklə, əgər yükə təsir edən elektrik qüvvəsinə mənfi qiymətə vurulması nəticəsində öz işarəsini dəyişirsə, Ondə intensivlik və qüvvə əks istiqamətdə olur. Mənfi yük intensivliklə əks istiqamətdə qüvvə qəbul edir. Müsbət yük isə intensivliklə eyni istiqamətdə qüvvə qəbul edir. Bunlar çox vacibdir və təkrar qeyd edirəm. Müsbət yüklər intensivliklə eyni istiqamətdə elektrik qüvvəsi qəbul edir. Mənfi yüklər isə intensivliklə əks istiqamətdə elektrik qüvvəsi qəbul edirlər. Bu nisbətən çaşdırıcı olduğuna görə, gəlin bunu biraz daha asanlaşdıraq. Bu yüklər onların üzərinə qüvvə tətbiq edən sahə intensivliyini özləri yaratmırlar. Onda intensivlik yaratma ehtimalına malik bir neçə yük çəkək. Sağa yönələn intensivlik yaratmaq üçün bu tərəfdə bir neçə müsbət yük çəkək. Bu yüklər özlərindən radial olaraq uzaqlaşan sahə intensivliyini yaradır. Bu intensivlik isə sağa yönəlir. Bəs qüvvələr necə? Müsbət yüklər digər müsbət yükləri dəf edir. Nəticədə isə elektrik qüvvəsi sağa yönəlir. Müsbət yüklər mənfi yükləri isə özünə cəlb edir. Onda elektrik qüvvəsi sola doğru yönəlir. Bura da müsbət yük üzrə elektrik qüvvələrinin sahə intensivliyi ilə eyni istiqamətdə olmasa və mənfi yük üzrə qüvvələrin intensivliyi ilə əks istiqamətdə olması bir daha əks işarələr bir-birini cəzb edir. Amma eyni işarələr isə dəfidir anlayışına doğrulur. İnsanlar çox vaxt sahə intensivliyi yaradan yüklər qeyd olunmadığıqda elektrik qüvvəsinin istiqamətini necə tapmalı olduqlarını unuturlar. Bu məqsədlə yükləri qeyd edə bilərsiniz. Sağa doğru yönələn intensivlik yaratmaq üçün isə bu tərəfə mənfi yükləri yerləşdirə bilərik. Sahə intensivliyini yaradan bu yüklər ola bilər. Çünki mənfi yüklər özlərinə radial olaraq yaxınlaşan sahə intensivliyi yaradır. Bəs qüvvələr hansı istiqamətə yönəldiləcək? Bu mənfi yüklər bu müsbət yükləri özünə cəzb edirlər, yəni intensivliklə eyni istiqamətdə. Deməli, sahə intensivliyi yaradan yüklərin müsbət və ya mənfi olması əhəmiyyət kəsb etmir. Əgər intensivlik sağa yönəlirsə, qüvvə müsbət yükləri sağ istiqamətdə təsir edir. Mənfi yüklər isə ya buradan olan mənfi yüklər tərəfindən dəf olunur, ya da müsbət yüklər tərəfindən cəzb edilir. Və qüvvə onlara sol istiqamətdə təsir edir. İntensivliyin yaradana müsbət yaxud mənfi yüklər olmağının isə bir əhəmiyyəti yoxdur. Əgər intensivlik sağa yönəlsə, qüvvə müsbət yüklərə sağ istiqamətdə, sola yönəlsə isə sol istiqamətdə təsir edir. Gəlin başqa bir nümunəyə də baxaq. Fərz edək ki, mənfi bir yük var və o aşağı yönələn qüvvə qəbul edir. İndi isə bilmək istədiyimiz bu hissədə intensivlinin hansı istiqamətdə olduğudur. Əgər mənfi yüke təsir edən qüvvə aşağı yönəlibsə, Bunu yaradan təkamil intensivliyin yuxarı doğru yönəlməsidir. Çünki mənfi yüklər qüvvənin intensivliyə əks istiqamətdə qəbul edir. Yəni e n-in istiqaməti f-nin istiqamətinə əks olur. Sual yarana bilər ki, bu mənfi yükə təsir edən aşağıya doğru istiqamətlənən qüvvəni hansı yük yaradır? Bu yük müsbət yüktür. Müsbət yüklər özlərindən radial olaraq uzaqlaşan intensivliklər yaradır. Ona görə də bu hissədə də intensivlik müsbət yükdən uzaq olmaqla yuxarı doğru yönəlir. Ondan başqa mənfi yükə təsir edən aşağı yönəlmüş qüvvəni yaradan belə böyük bir mənfi yük də ola bilər. Mənfi yüklər isə özlərindən doğru, radial olaraq yönələn intensivliklər yaradırlar. Bəs onda burada intensivlik necə yönələcək? Yenə də yuxarıya doğru. Çünki intensivlik onu yaradan mənfi yükə doğru yönəlmiş olur. Deməli, müsbət yüklər onlardan radial olaraq uzaqlaşan intensivlik yaratdığına görə, hansısa bir yükün yaratdığı intensivlinin istiqamətini tapa bilərsiniz. Mənfi yüklər isə radial olaraq onlara doğru yönələn intensivlik yaradırlar. Müsbət yüklər həmin hissədəki intensivliklə eyni istiqamətdə elektrik qüvvəsi qəbul etdiyinə görə siz elektrik qüvvəsinin istiqamətini də tapa bilərsiniz. Mənfi yüklər isə həmin hissədəki intensivliyə əks istiqamətdə elektrik qüvvəsi qəbul edəcək.